Salam dostlar, xoş gördük hər birinizi. Bugün Türk mətbəxinə üz tutmuşuq. Bu yeməyin adı Tepsi Kebab da deyirlər, Saxsı Kebab da deyirlər. Amma biz bugünlərin belə bir tavalarda hazırlayacaq yeməyi. Çox maraqlı, çox gözəl yeməkdir. İlk öncə xəmir hazırlayırıq. Xəmir üçün un gedir, duz gedir. Bir də ki, maya. İsti su ilə də xəmir yoğururuq. Dostlar, belə ələ yapışan boş xəmir olmalıdır. Xəmir qoyuruq, biraz özünə gəlsin.
Thank you.
gelmiş bu lahmacun kondura. Çöreği hazırlayırıq. Bir de ev tüyüğünden ləvəngi hazırlayacağım kürədə. Undu. Mayadı. Buzdu. Suyla xəmir yoğururuq. Belə boş xəmir olur. Ləvəngin içliyini hazırlayırıq. 150 qram qoz ləpəsidir, 50 qram kərə yağıdır, bir xörək qaşığı zoğal turşusudur. Mən zoğal turşusundan istifadə edirəm. Pul biber, duz. İki ədəd də orta boy soğanı maşından keçiririk. Dostlar, əslində qırmızı soğanla olmalıdır. Qırmızı soğanım olmadığı üçün ağ soğandan istifadə edirəm. Amma içərisinə biraz su qatıram. Acılığı yaxşı geçsin deyə. Belə bir süzgəcdən, süfrədən, mariladan nədən olsa belə sıxırıq. Baxın, qurudu. Qatırıq qozun içərisinə. Bir xörək qaşığı zoğal turşusu qatıram. Damaq dadına görə duz tökürük. Pul biber. 50 qram da kərə yağı.
Üzərinə su vururam. Belə bir samir alət düzəldib. Üzəri üçün biraz su götürürük. Bir xörək qaşığı dolu turşu. Pul biber. İstiyot. Duz. Qırmızı biber. İçərisini duzluyaq. Ləvəngini dolduraq üzərinin içərisinə. Thank you.
Ja. Nu teşekkür ederim. Koç şunu da koy. Bellissimo. Süper değerli zaten. Bellissimo. Salam dostlar, hoş gördük hər birinizi. Bugün həm lahmacun hazırlayırıq. Lahmacunun xəmiri üçün bizə lazımdır. Bir çay qaşığı maya. Duz. Yarım stəkan duru yağ. Un, su. İrik su ile de xəmir yoğururuz.
üçlü üçün 600 qram ətdir. Yarım dəstə petruşkadır. 2 ədəd böyük ölçüdə pomidordur. Rəngli biberlərdən hərəsindən bir dənə. 2 dənə yaşıl biber ama. Dörd ədəd də soğanı doğrayıcın xırda gözündən keçiririk. Dəyərli izləyicilər, bir çox izləyicilərimiz deyir ki, o kamera arxasını çəkin görək nətər çəkirsiniz onu. Videonun axırında izləyərsiniz. Не дурац. Bir dolu xörək qaşığı tomat əlavə elədim. Yarım stəkan zeytun yağı. Duru yağ da ola bilər, fərqi yoxdur. Damaq dadına görə pul biber vururam. Duzu xəmirə vurulan vaxtı vuracağam. Zeytun yağı da dostlar, öz hazırladığım yağdır. İndi isə kətə şirniyyəti hazırlayırıq. Bunun üçün bizə lazımdır 8 stəkan un, 1 stəkan yarım qatıq, 1 xörək qaşığı içərisinə smetan qatmışam, 1 stəkan şəkər, 1 stəkan süd, 1 yumurta,
200 gram əridilmiş yağ, maya, bir də aparana qədər su lazımdır. Təxminən 1 stəkan. Bir stəkan süddən, bir stəkan sudan bu qədər qaldı. Bax, belə boş xəmir olmalıdır, ələ yapışan. Xəmir adısın. Kakaolu bulku xəmiri hazırlayıram, şokoladlı bulka. Bunun üçün bizə lazımdır 750 gram un, biraz duz, bir paket kakao. Bir paket maya, yəni bir xörək qaşığı. Bir stəkanın başı yarım şəkər tozu. Kədək yumurta. Bir xörək qaşığı duru yağ. Su ilə südün qarışığı. Yarım stəkan süd, yarım stəkan su. Az eləsə yenə əlavə edəcəm. Təxminən yoğurduqdan sonra
150 qram yağı. Xəmirə əlavə edib yenidən yoğururuq. Ələ yapışmayan və xəmir alınır. Xəmiri gözlədik bir 30 dəqiqə. Xəmir hazır olanda duzunu vururuq. Thank you.
Ben bu limonları yakalım. Ne tatlı. Peyniri pislat mı? Yok, işi tut. Ben istim o. Kabların içine yerleştiririk. Ne
zaten içliğini hazırlayırız. Stekan yarım şeker, stekan yarım undu. 150 gram da az erinmiş kere yağıdır. Ketan xəmirini 3 yerə bölürük. Üçsiye bölürük. Çox nazik yaymırıq. Üzərini biraz duru yağını yağlayırıq. Bir çay qaşığı dolu sarı kök dökürük içliyə. Thank you.
Nasıl? Malaza, gel. Alabaş. Merci. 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 Alabaş. Merci. Paylaca. Olmaz ya casus elemek. Al, paylaca. Bakışa bak, tamam. Üzerine yumurta sarısı çekirik. Evet, çay çay. Sonra yaz açtım, olur mu? Bakalım da çağır. Zaten bunu olacak güzel. Ay sağ ol şeker. Ay
Çok lezzetli ama. Bu da şakalaklı. Ne alalım, ağzına sağlık. Bu tadına bakım göreyim ben. Ne bakayım? Kaşık. Bu bazı duşunu olsun. Bu seyirde. Bu laf şişirin kaşık. Ha. Ha, belisma diye. Ne diye?